Sabaha yol gedin. Bu gemi bizim. Onun her sevinci, her gemi bizim. Duygusu, vurgusu vətən adlanır. Her yerde döyünen bu kalbimizin. Vətən bir güneştir, biz de zerresi. Vətənsiz eyleme, Tanrı, heç kəsi. Torpağı, vətəni sevənlər üçün bəlkə də fırlanır bu yer kürrəsi. Vətən yan deyəndə alışaq gərək. Vətən can deyəndə barışaq gərək. Bir vətəndaş kimi biz özümüzdən vətən üçün nə etdik? Soruşaq gərək. Vətən elə antdır, keçilərmi heç? Vətən bir zirvədir, keçilərmi heç? Taleyin, qismətin yazısıdır bu. Anadır, vətəndir, seçilərmi heç? Sənsən ən müqəddəs andımız, vətən, canımız, qanımız, adımız, vətən, sənin dar günündə dost düşmənimiz, bilinir doğmamız, yadımız, vətən. Üzrəkli bayrağın günəşlə qoşa, Azad Azərbaycan, var ol, min yaşa. Azad Azərbaycan, var ol, min yaşa.